Salam əziz müdəbbimlər. Bu videoda 4-cü sınağın izahına baxırıq. 1-ci sualla başlayaq. Saatda 108 kilometr yol gedən maşın saniyədə neçə metr yol gedə? Deməli sürəti 108 kilometr bölə saatdır. Saatda 108 km/saat dəyiliş formas vahiddə belə yazırıq. Və bunu biz metr/saniyəyə çevirmək üçün böyükdən kiçiyə keçiriksə 18-də 5-ə vuracağıq. Bu zaman ixtisarlar aparsa 6 cavab eləyir 30 metr/saniyə. Əgər əksinə istəyəndə nə inərdi? Yəni metr/saniyədən kilometr/saata çevirmə deyirsə, bu zaman 5-də 18-i, yəni tərsinə vurmalıyıq, 5-də 18-ə vuracağıq. Cavab elədi A variantı. İkinci suala baxaq. Saniyədə 40 metr sürətlə gedən bir maşının sürətini 1/4 qədər artırsa, əvvəlki getdiyi yola nəzərən 1 saatda neçə kilometr artıq yol gedər? Deməli, birinci sürəti saniyədə 40 metr saniyədə 40 metrdir. Və cavabı da görürük ki, kilometrlə istənilirsə, elə ilk əvvəldən bütün vahidləri çevirirəm kilometr/saata. Bunu kilometr/saata çevirmək üçün metr/saniyədən keçirdiksə, bu zaman 5/18-ə vuracağıq. Bu da eləyir 144 km/saat. km/saat. İndi Sürət deyir 4də 1-i qədər artarsa, V2 nəçi olacaq? 40-ın 4də 1-i qədər artır. 40-ın üzərinə 40-ın 4də 1-in gəlir. Əsas burada səhv olan hissələr hansılardır? Düşünürsüz ki, 4də 1-i qədər artırsa, 40 vurax 4də 1, elə onun da cavabını götürürsüz. Axı bu zaman cavab 10 eləyir, 60 olmur, daha da azalmış olur. Artırsa deyirsə, Həmin sürətdən sürətin 1/4-nə gəlməli və ya desə ki 1/4-ə qədər azalırsa bu zaman nə edəcək? 40-dan 40-ın 1/4-nə çıxacaq. Bunu hesablayanda cavab eləyir 50 m/s və bunu da kilometr/saata çevirirəm. 50 vurax 5-də 18. Bu da eləyir 180 km/saat. İndi V1-i və V2 V2-ni tapdıq. T hər ikisi üçün eynidir. Hər ikisi iki sürətlə, nə deyir? Bir saatda deyirsəm. İndi həm S1-i tapmalıyıq, həm S2-ni və sonda neçə kilometr artıq yol gedər dediyi üçün böyükdən kiçiyi çıxmalıyıq. S1 = V1 * T. T eynidir, T1, T2 yazmıram. Bu eləyir 144 * 1, yəni 144 kilometr. S2 = V2 * T. Bu da eləyir 180 * 1, yəni 180 kilometr. İndi neçə kilometr artıq yol getdi tapmaq üçün S2 - S1 880 - 144, yəni 36. C variant 36 kilometr. 3-cü suala baxaq. Bir şəhərdən eyni istiqamətdə iki maşın, ək, bir şəhərdən eyni vaxtda iki maşın əks istiqamətdə yola düşdü. 3 saatdan sonra onlar arasındakı məsafə 240 kilometr oldu. Maşınlardan birinin sürəti saatda 50 kilometrdir. V1 saatda 50 kilometrdir. O bir maşının sürəti istənilirsə, o bir maşının sürəti olsun x əks istiqamətlə sürətlə nəyinirdi? Sürətlər toplanıb zamana vurulurdu. Yəni V1 + V2 * T = S. Qiymətləri qoyaq yerinə 50 + x * T neçədir? 3 saatdan sonra deyil, bərabər eləyirik 240-a. 50 + x = 80, x də bərabərdir 30. Yəni saatda 30 km sürətdir. O biri maşının sürəti. Cavab oldu A variantı. 4-ə baxaq. Qatar 140 metr uzunluğundakı tuneli, tunelin uzunluğu 140 metrdir. Şərti oxuduqca şəkil formada çəkirəm. Bu tuneli 10 saniyədə 14 metr sürətlə sürətlə gedərək 12 saniyədə keçir. Sürəti neçədir yəni? V bərabərdir S saniyədə 14 metr deyirsə 14 metr bölək saniyə. 12 saniyəyə T də bərabərdir 12 saniyə. Qatarın uzunluğu istənilir. Qatar tunel məsələlərindən bilirik ki, əgər Qatar tuneli keçibsə onun son vaqonu da tuneldən çıxmalıdır. Ümumi olaraq tunelin uzunluğu verilib 140 metr. Amma qatarın uzunluğu verilməyib. X olaraq işarə eləyirəm. Bu zaman nəyin edirdik biz? Qatar ə, 14 metr/saniyə sürətlə 12 saniyə keçibsə, tapaq görək qatarın getdiyi yol nə qədərdir. S bərabərdir V vur T, yəni 14 vur 12 eləyir 100 168. 168 kilometr qatar ümumi yol gedib. Bunun 140-ı tunelin hissəsinə düşür, 28-i də özünün uzunluğuna. Çünki qatarın tuneldən keçməsi üçün həm qatarın uzunluğu qədər yol getməlidir, həm də tunelin öz uzunluğu qədər yol getməlidir. Çünki qatarın sonuncu vaqonu tuneldən çıxmalıdır. Bu zaman artıq bu S tapmışdıq ki, ümumi, baxın, ümumi getdiyi yol 168-dir. X istənilirsə 168-dən 140-ı çıxırıq ki, bu da qatarın uzunluğu olur 28 metr. Bura kilometr yox, metrdir. Çünki vahidlər metr/saniyə ilə verilib. Cavabımız oldu A variantı. Baxaq 5-ci suala. Bir məntəqədən əvvəlcə sürəti saatda 90 kilometr olan bir maşın yola düşdü. 1.5 saat sonra onun ardınca sürəti saatda 105 kilometr olan digər bir maşın yola düşdü. Neçə saat sonra ikinci maşın birinci maşına çatır? Deməli, 2 dənə maşındır. Baxaq, bu olsun A, A maşını. A maşını yola var, bir də B maşını var. A maşını hələ yola düşüb, yəni B hələ hərəkətə başlamayıb, amma A maşını saatda 90 kilometr sürətlə 1.5 saat hərəkət edib. A maşının getdiyi yolu tapa bilərik ki, 90 vuraq 1.5. Bu elədi 135. Yəni A maşını 135 kilometr yol gedib, yol gedib utardıqda 135 kilometr getdikdən sonra B maşını hərəkətə düşüb B maşını hərəkətə düşəndən sonra A maşını da getməyə davam edir, hələ dayanmayıb, sadəcə getməyə davam edir. Əsas fərq nədir? Aralarındakı fərq 135 kilometrdir. Yəni A maşını B maşınından 135 kilometr daha çox yol gedir. İndi növbəti hissəyə baxırıq ki, 100, 105 km/saat olan bir maşın yola düşdü. Bu nə qədər yol getdi bilinmir. 105 * x İkinci B maşınının getdiyi yolu tapmaq üçün B maşınının sürəti 105-dir. X müddətinə gedib bilmirik nə qədər gedib? 105 vurax X. Digər tərəfdə də B A maşınının getdiyi yol 135 kilometr gedib və əlavə olaraq hələ də getməyə davam edir. B maşını hərəkətə düşəndən sonra saatda 90 kilometr sürətlə X qədər, yəni zaman X müddətinə hələ də davam edib üstə gələ 90 vurax x. Bunlar ikisi bir-birinə bərabər olur niyə? İndi bir daha deyirəm bu hissəni. Av maşını 135 km, tapdıq ki 90 vurax 1.5-lə, çünki hələ ki ilk olaraq 135 km yol getdi. 135 kilometrin sonunda B maşını da hərəkətə düşür, A maşını hərəkət etməyə davam edir, dayanmır. Bu sonunda deməsi düşünmürük ki, 135 kilometr getdi, dayandı, yox. 135 kilometrdən də çox, hələ nə qədər davam edir, bilmirik. Sadəcə 135 kilometrə çatanardıq B maşını da hərəkətə düşür. Burdan nə nəticə çıxırıq? Yəni A maşını B maşınından 135 kilometr qarşıdadır. Bunun üçün biz kiçik olan ə, Nədir? Sürətlərin bərabərləşdirilməsi üçün, ümumi getdilən yolların bərabərləşdirilməsi üçün 135-in də üzərinə 90 vura x-i gətiririk. Bu olur A maşınının getdiyi yol, bu da olur B maşınının getdiyi yol. Çünki deyir ki, neçə saat sonra ikinci maşın birinci maşına çatır. Yəni ikisi də bərabər qədər yol yetmiş olacaq. Həll eləsək, eləyir. 15x = 135, x də bərabərdir 9. Cavabımız oldu C variantı. Baxaq 6-ya. Abituriyent testdəki sualların 3/2 hissəsini düzgün cavablandırmış, 1/4 hissəsini isə yazmamışdır. O cəmi 4 suala səhv cavab veribsə, testdə cəmi neçə sual var idi? Mən abituriyent testdəki sualların düzgün cavablandırmış, düzgün olanları yazıram. Düzgün cavablandırmış 3/2x. Ümumilikdə testdə belə yazın. Lap əvvəldən testdə neçə sual var? Sual sayı bilmirik. X olsun. Bunun düzgün cavablandırılanları 3/2x-dir. 1/4 hissəsinsə yazmamışdı. Yazma yazmadıqları olur 1/4x. Ümumi x qədər sual varsa, 3də ikisini e, düzgün cavablandırıbsa 3/2x qədər. 1/4-ün yazmayıbsa 1/4x qədər yazmayıb. O cəmi 4 suala səhv cavab veribsə. Səhv cavabların da sayı olsun 4. Biz bu ümumi həm düzgün, həm yazmadıqlar, həm də səhfləri toplasaq ümumi testdəki sual sayı eləyəcək olur 3/2x + 1/4x + 4 = x-i. Həll eləyək. 12də 8 3 11x 3/4 = x-ə, 12-də 1x = 4-ə, -də, x-dən 12-də 11-i çıxırıq, x-də bərabərdir 48. Deməli testdə 48 sual var ki, bu 48-in 3-də ikisi düzgündür, 4-də biri ayrı-ayrılıqda ola bilər ki, sizdən soruşsun ki, net düzgün sualların sayı nə qədərdir, yazmadıqlar nə qədərdir, bir-bir x-in yerinə gətirib 48-i qoyub tapa bilərsiz. Davam eləyə 7-ci sualla. Katerin çaya axını istiqamətində sürəti saatda 16 kilometr, çayağın əks istiqamətində sürəti isə saatda 10 kilometrdir. Çayın sürətini tapın. Deməli, çayın axını istiqamətində deyəndə katerin sürəti ilə çayın sürəti toplanırdı. Bərabər edirik 16-ya. Axının əks istiqamətində deyilsə katerin sürətindən çayın sürəti çıxılır, bu da əylənilir ona. Sistem tənlik yaradırıq, Alt alt-altda toplasanız çayın sürətləri gedəcək. İstəsəz çıxın, bu zaman katerin sürəti gedəcək, çayın sürətləri qalacaq. Alt-altda topluyuram, elə katerin çayın sürətləri gedir, qalır 2v kater = 26, v kater = 13-ə. Çayın sürəti istənilsə hər hansı bir yerdə tənlikdə qoyursunuz. Katerin sürətinin yerinə 13 çayın sürətində tapırıq ki, eləyir saatda 3 kilometr. Amma bu tənliyi alt-alta çıxsaq, artıq katerin sürətləri gediz, elə birbaşa çayın sürətini tapmış olacaqsınız. Cavab oldu B variantı. 8-ə baxaq. Su deposunun yarısı boşdur. Depoya 6 litr su əlavə etsək, deponun 4/3-ü dolur. Depo neçə litr su tutur? Ümumiyyətlə nə qədər su tutur? Bilmirik. X litr olaraq işarə eləyirəm. Yarısı boşdusa nə qədəri doludur deməkdir? Deməli yarısı da doludur. 1/2x qədər hal-hazırda depoda su var. Bunun 1/2-i boşdusa 1/2-i qədər içərisində su var. Depoya 6 litr su əlavə etsək dediyi üçün toplayırıq və bu zaman deponun 4/3-ü dolur. Yəni yarısı dolu olan bir depoya 6 litr su əlavə etdikdən sonra deponun 3/4 hissəsi dolmuş olur. Bərabər eləyirik 4/3x-ə. Həll edəyək 1/2x çıx 4də 3x bərabərdir -6 4də 2 - 2x - 3x bərabər -6. Bu da eləyir 4də 1x bərabərdir 6-ya. X də bərabərdir 24. Mənfilər sizi çaşdırırsa elə 6-nı burada saxlayın. 1/2x-i keçirdin digər tərəfə. Bu dəfə mənfi alınmayacaq. Hər iki tərəfdə mənfi olduğu üçün müsbətləşdi. Cavab elədir 8-də də C variantı. Davam eləyək növbəti sualla. Sürəti saatda 105 kilometr olan taksi özündən 15 kilometr irəlidə sürəti saatda 90 kilometr olan maşına neçə kilometrdən sonra çatır? Taksinin sürəti şərtləri yazaq, saatda 105 kilometr. Özündən 15 kilometr irəlidədir. Deməli, bir taksinin sürəti var, bir də maşının sürəti var. Biz indi Bir tənliyi quranda nəyin əməli idi? Bayaq da bu formula misal həll etdik ki, A maşını demişdik, B maşını demişdi. Biri digərindən 135 kilometr qarşıdaydı. Burada artıq demir ki, biri digərindən, yəni müəyyən sürətlə qarşıdadır. Elə birbaşa kilometr verib ki, 15 kilometr özündən irəlidədir. Bu zaman 105 * x, yəni taksinin sürəti vururuq taksinin getdiyi zamana. Bu eləyir taksinin getdiyi yol. Bərabər eləyirik sürəti 90 kilometr olan maşını vururuq zamana, üzərinə gəlirdi həmin maşının getdiyi yolu. Bu hər iki tərəf ayrı-ayrılıqda S-lərdir. 1-ci tərəf taksinin getdiyi yoldur, 2-ci tərəfdə maşının getdiyi yoldur. İkisi bir-birinə bərabərdir, çünki deyir, neçə kilometrdən sonra çatır. Bunun üçün bərabərləşdiririk. Həll edəyək, 15x = 15-ə, x də bərabərdir 1. Biz x-i tapdıq 1. X nə idi? 1 saat. Saati tapmışdıq 1. İndi deyir ki, maşınla neçə kilometr sonra çatar, taksi neçə kilometr sonra çatar deyirsə, taksinin sürətini 105-i vururuq zamana 1-ə eləyir 105. Cavab oldu B variantı. Yəni burada bizdən gedilən yolu istəyir, zamanı yox. Ona baxaq. Elman 3 günə tapşırığı yerinə yetirir, Ceyhun isə 4 gündə bu işi yerinə yetirir. Onlar birlikdə bu işin öhtəsindən neçə günə gələrlər? Tənliyi qururuq 1/3 + 1/4 vuraq x bərabər eləyirik 1-ə. Burda ortaq məxrəcə gətirsək 12-də 7x bərabərdir 1, x də bərabərdir 7-də 12. Cavabımız oldu D variantı. 11-ə baxaq. Arlarındakı məsafə 510 kilometr olan iki məntəqədən qarşı-qarşıya iki avtomobil eyni zamanda hərəkətə başlar. Avtomobillərin birinin sürəti saatda 80 kilometrdir. Avtomobillər 3 saatdan sonra görüşsələrsa, ikinci avtomobilin sürəti nə qədər? T = 3 saat. İndi V2 istənilir bizdən. S-i də verib 510. Qarşı-qarşıya hərəkətdə sürətlər toplanıb zamana vurulurdu. 80 + x V2-ni x-in şəlli vururuq 3-ə bərabər eləyirik 510-a. Bu formalla həll etmişdik. Deyə, artıq geniş-geniş izah eləmədim. İndi 510-u 3-ə bölsək 170, x də bərabərdir 90. Cavab oldu A variantı. Yani. 12-yə baxaq. Sürəti saatda 108 kilometr olan qatar 600 metr uzunluğunda tuneli, 600 metr uzunluğunda bir tuneldə 36 saniyə keçir. T = 36 saniyə. Sürəti də deyir ki, 108 kilometr bölə saatdır. Artıq ilk hələcə tam sona çatmamış Nəyi gördüm burada? Vahidlərin fərqliliyini. Görək sonda bizdə hansı vahidlən istəyir, o vahidlərə çevirək. Eyni qatar həmin üstdə dayanacaqda duran sənənin yanına neçə saniyə keçəcək? Saniyədirsə, kilometr/saati metr/saniyəyə çevirirəm. 108 vuraq 18də 5, bu da eləyir 30 km 30 metr/saniyə. İndi qatarın uzunluğu verilib 600 metr. Qatar tuneldən keçirsə, deməli həm qatarın özü uzunluğu nəzərdə tutulur, həm də tunelin öz uzunluğu. Yəni bu getdiyi yol ümumilikdə S-i tapmaq üçün V vur T-dir. 36 vur 30, bu da eləyir 1080 metr. 1080 metr qatarın tuneldən keçmədiyi keçdiyi yoldur. Bunun 600-i tunelin uzunluğuna düşürsə, nə qədəri qatara düşür? Bunu tapmaq üçün 1080-dən 600-ü çıxırıq. Eləyir 480 metr. Elə ki, sadəcə bütün hamsını tapdıq, həm qatarın uzunluğunu tapdıq, həm qatarın getdiyi yolu tapdıq. Ayırdı bunlar da bizdən nə istənir? Dayınacaqda duran sərnişinin yanında. Və yaxud da biz necə demişdik? Hər hansı bir dayağın, ağacın yanından keçirsə, bu zaman elə qatarın öz uzunluğu nəzərdə tutulur. Qatarın öz uzunluğu nə əsasən hesablanır. Bir də nə tuneldən keçəndə həm tunelin uzunluğu, həm də qatarın uzunluğu nəzərdə tutulurdu ki, bu da qatarın tuneldən tam sonuncu vaqonun çıxması üçün idi. İndi dayanacaqda duran sərnişin deyirsə, yəni elə qatarın uzunluğu nəzərdə tutulur. Olur 480 neçə saniyəyə deyirsə. Qatarın sürəti nə idi? 30. 480-i bölürük 30-a ki, görək neçə saniyə keçmiş o? Olur? olur 16 saniyə. Bu hissəsini bir daha deyim ki, niyə 480/30-a bölüdük? 480 qatarın uzunluğudur. Dayanacağın dayanacaqdır, onun sərnişinin yanından keçirsə, elə qatarın uzunluğunu götürməliik S olaraq. Və V-ni də tapmışıq ki, qatarın sürəti saniyədə 30 metrdir. Sürət hər halda dəyişmir. İstər tuneldən keçsin, istər sərnişinin yanından keçsin, sürət eyni qalır. Tək dəyişən getdiyi yoldur ki, biz onu əsasən zamanı tapırıq. Bunun üçün də qatarda deyərsə 1080 olaraq hesablamaalı idiik getdiyi yolu, amma Sənişimin yanından deyirsə, qatarın öz uzunluğuna götürürük ki, 480 bölək 30. Davam eləyək 13-lə. Atanın 32, oğlunun isə 8 yaşı var, ata və oğul. Neçə ildən sonra atanın yaşı oğlunun yaşının 2 misli olar? Atanın 32-dir. Oğlunda 8 yaş var. Neçə ildən sonra deyəndə nə yendirdi? Biz hər iki şəxsin üzərinə həmin il qədər həmin ilə əlavə etməliyidi. Neçə ildən deyirsə bilmirik. X olur. Yəni həm atanın yaşının üzərinə x əlavə olunur, həm də oğlunun yaşının üzərinə x əlavə olunur. Atanın yaşı oğlunun yaşının 2 misli ola desə, hansı daha kiçikdir? Oğlunun yaşı kiçikdirsə, kiçik olanı 2-yə vurub bərabərləşdirərik. Həll eləyək 32 + x = 16 + 2x Burda çevrəndə x də bərabərdir 16-ya. Deməli 16 il sonra olmuş olur. Cavab oldu E. Sadiq Kərimdən 3 yaş kiçik, Turaldan isə 12 yaş böyükdür. Deməli Sadiq var, Kərim var və Tural var. Turalın 28 yaşlı olduğuna görə Turalın yaşını konkret olaraq verib yazdım. Onların 3 ildən sonrakı yaşları cəmi istənir. İndi biz digərlərin həm Sadiqin yaşını, həm də Kərimin yaşını tapaq Turalın yaşına əsasən. Turalın yaşı 28-dirsə, deyir Sadiq Turaldan 12 yaş böyükdür. 12 yaş böyüksə deməli Sadiqin yaşı 40-dır. Turalda 28-dirsə bu ondan 12 yaş böyüksə oldu 40. Sadiq Kərimdən 3 yaş kiçikdirsə deməli Kərin Sadiqin 3 yaş böyük olacaq. Kərimin yaşı olur 43. Bu üçünün yaşlar cəmi istənildi. Yaşlar cəmini tapa bilərik. Amma bizim üçünün yaşlar cəmi yox, 3 il sonrakı yaşlar cəmi istənilsə. 3 il sonra deyəndə həm Sadiqin yaşı 3 yaş artacaq, həm Kərimin yaşı 3 yaş artacaq, həm də Turalın yaşı 3 yaş artacaq. Bu üçünün cəmi istənilir. Bunu da hesablasaz 120 eləyir. Cavab elədir E variantı. A şəhərindən B şəhərinə getmək üçün eyni anda yola düşən iki avtomobildən birincisi saatda 40 kilometr, ikincisi saatda 50 kilometr sürətlə hərəkət edir. Birinci avtomobil B şəhərinə ikincidən 2 iki saat sonra çatdığına görə A ilə B şəhəri arasındakı məsafə neçə kilometrdir? Əsas burada nəyi bilməli? Belə yazıram. V1, V2-ni indi bu formada yazacağam. Birinci avtomobil B şəhrinə ikincidən 2 iki saat tez çatıbsa, deməli baxın, əsas şərtə fikir verim. Birinci avtomobil 2 saat sonra tez yoxuşdan sonra çatıbsa, deməli birinci avtomobil 2 saat daha çox yolda olub. Çünki B daha tez çatıb ki, B-dən 2 saat sonra da birinci avtomobil çatıb. Y yəni ikinci avtomobil daha tez çatıb ki, B-dən 2 saat sonra Yenə bir deyirəm. 2-ci avtomobildən 2-ci saat son, 2 saat sonra da 1-ci avtomobil çadıb. Yəni 1-ci avtomobilin sürəti belə yazıram, 40, 50dirsə, bu V-lərdir. İndi müddətləri yazıram aşağısına. Bu müddət hissəsini bir daha deyim ki, 1-ci avtomobil 2 saat sonra çadıbsa, 2 saat daha çox yolda olub deməkdir. 2-ci avtomobil X qədər yolda olubsa, X saat yolda olubsa, 1-ci avtomobil X+2 qədər yolda olur. İndi v * t-lər elə gedilən yolu verirsə bizə, nəy görməliyik? 40 * x + 2 = 50 * x. -ə. Çünki hələ 5 bir-birinə çatdıqlar deyildirsə bərabərləştirməliyik. Olur 40x + 80 = 50x. 30 10x = 80. x də elədi 8. Biz burada x nə idi? Zaman. Deməli, ikinci avtomobil 8 saat yolda olub. Birinci avtomobil 10 saat yolda oldu. Nə istənilir? A və B şəhirləri arasındakı məsafə nə qədərdir istənilirsə, hansısa birində x-in yerinə gətirib 8-i qoyursuz, cavabı tapırsınız. İstəyirsiniz 40 vurax x+2-də və yaxud da 50 vurax x-də yerinə qoysaz, 50 vurax 8 eləyəcək 400, yəni C variantı. Çünki gedilən yol bərabər olduğu üçün hər hansı birində x-in yerinə qiymət qoya bilərsiz. Qatar 6 saatda 300 kilometr yol qət etmişdir. Sonra sürətini saatda 10 kilometr azaltmış və qalan məsafəni 4 saatda getmişdir. Qatar cəmi neçə kilometr yol getmişdir? İlk baxışdan düşünürük ki, qatar tunel məsələsidir, amma xeyr, axı burada tunel verilməyib. Sadəcə maşın deyil, qatar verilib və ya avtobus, taksi deyil, sadəcə qatar verilib. Eyni sürət məsellələri kimidir. 6 saatda 300 kilometr yol qət etmişdir. T = 6 saat. S bərabərdir 300 kilometrsə, biz buna uyğun olan V-ni tapa bilərikmi? Yəni V1-i tapa bilərik yəni, V1 tapa ki, S böl T 300 böl 6 eləyir 50 kilometr bölək saat. Bu V1-i tapdıq. Sonra sürətini saatda 10 kilometr azaltmışdı. Yəni V2 nəçi olub? 50 idi, olub 10 kilometr azalıb, olub 40 saatda 40 kilometr. Və qalan məsafəində 4 saatda getmişdi. Bunu T1 yazıram, bunu T2. S1 olsun bu da. T2-nin də 4 saatda gedibsə, indi biz V2 və T2-yə uyğun S2-ni tapa bilərik ki, V vuraxdı, yəni 40 vuraxdı 4 elədi 160. Baxın, 160 kilometr e, qalan yol uzunluğudur. 300 kilometr isə əvvəlki getdiyin yolun uzunluğudur. Qatar cəmi neçə kilometr deyirsə, S bərabərdir S1 + S2, bu da eləyir 460. B variantı. Murad bir işi gündə 5 saat işləməklə, 6 günə, Üsül isə gündə 12 saat işləməklə 5 günə yerinə yetirir. İse birlikdə gündə 10 saat işləməklə bu işi neçə günə yerinə yetirər. İlk olaraq belə yazıram. Bura Muradı yazıram, bura Vüsalı. Murad 5 saat işləməklə 6 günə deyirsə, bu formalı testləri işləmişik, amma yenə də diqqətlə baxın. Biraz iş məsələlərinin fərqli ıı, formasıdır. Murad 5 saat işləməklə 6 günə yerinə yetirirsə, təpaq görək Murad 1 saat da neçə 1 saat işləmək gündə 1 saat işləməklə neçə günə bitirər? Buranı tərs tə nisbətliliklə həll edirik. Çünki Gün ərzindəki işlədiyi zaman miqdarı artdıqca, o işi daha tez bitirmiş olacaq. Biri artanda digəri azalacaq. Yəni saat artanda gün azalacaq. Bunun üçün tərs mütənasibillə həll edirik. Bu da qarşı-qarşıya vurur. X = 30. Deməli, gündə 5 saat işləsə, baxın, yenə məntiq olaraq burdan da baxın, görün niyə tərs mütənasib oldu. Gündə 5 saat işləsə 6 günə qutar, amma gündə 1 saat az işləyir, o zaman gün sayı artır, çünki daha gec qurtarır. Muradı tapdıq ki, 1 saatda, o 1 saat işləyərsə 30 günə bitirər. İndi Vüsal da bunu oyun tapaq. 12 saat işləsə gündə 5 günə, 1 saat işləsə x günə eləyir, bu da 60. Yəni Vüsal da gündə 1 saat işləsə 60 günə bitirər. İkisi birlikdə 10 saat işləsə deyirsə, 30 da 1 bu gün sayını biz məxrəc olaraq yazırdıq ki 1 bölək yazırdıq 30 da 1 3-də gələ 60 da 1 vuraq 10 ikisi birlikdə 10 saat dediyik üçün birlikdə dediyik topladıq vuraq 10 bərabər eliyirdik artıq bunu tapmalıyıq bərabərliyin və yaxud da ikinci sadə qaydamız var idi ki 30 60-ı tapdıqdan sonra yəni 1 saatda gördüyük gün müddətini 1 saatda 1 saat gündə 1 saat işləyərək Neçə günədirsə onları tapdıqdan sonra sürətdə hasiləri, məxrəcdə isə cəmllər idi. Bu elə özü niyə belə olunurdu? Çünki elə özü ə, ə, bunların necə deyim, ortaq məxrəcə gətirilmiş formasıdır. Sadəcə indi burada vuraq 10 var deyə bura bu hissəyə diqqətlə fikir verək. Eləyir, ortaq məxrəcə gətirsə eləyəcək. 60, 60 da 3 vurax 10. İxtisarları aparsaq eləyir 2də 1. 1/2 -də, də ki artıq kəsr formasında alınanda, yəni 2 günə deməkdir. Tərsində çeviririk. Cavab elədi A variant. Planşetliyə dönmüşdüm. 18-ə baxaq. Bir şəhərdən eyni istiqamətdə iki qatar yola düşür. Birinci qatar 1 saatda 36 km, yəni bu nə deməkdir? V1 olur 36 km. Belə yazım çünki burada artım olacaq. V1 var və V2 var. 1-ci qatar saatda 36 km gedir. 2-ci isə 1 saatda 48 km. 1-ci qatarın 2-cidən 2 iki saat əvvəl yola düşdüyü məlumdursa. 2 saat əvvəl yola düşübsə, deməli 1-ci qatar 2 saat daha çox yolda olub. Bax bu formada yazıram. Bura V1-ləri yazdım, indi isə T-ləri yazacam. V1 də yox, V yazıram. 2 saat 1-ci qatar İkincidən 2 iki saat əvvəl yola düşübsə, 2 saat daha çox yolda olub deməkdir. İkinci isə birinci və ikinci. İkincisi x qədər, x saat qədər yolda olub. İkinci qatar birinciyə neçə saatdan sonra çatır deyilsə, 36 vuraq, bayaq bu formal eyni bunun formalı misal həll etmişdik. 48 vuraq x-ə. 36x + 72 = 48x Burdan 12x = 72, x də bərabərdir 6-ya. Cavab oldu D variant. Bayağı izah etdiyim üçün geniş izah eləmədim. Aralarındakı məsafə 380 km və sürətlərin nisbəti V1/V2 = 13/6 olan iki maşın eyni vaxtda qarşı-qarşı hərəkət etdikdən 2 saat sonra qarşılaşırlar. Sürəti az olan maşın saatda neçə kilometr yol getmişdi? Yəni bunu bunun necə bu nə deməkdir? V1 bölük V2 bərabər 13/6dursa, yəni V1 olur 6x, V2 olur 13x. Niyə belə? İkinci ya da üçüncü sınaqda belə bir nisbət verilmişdi. Yaşlar nisbəti idi. Bu zamanda yanına x-ləri əlavə eləyərək 2/9 idi. Səf yaddımda qalmırsa. Bu da mə eləmişdi 2x1-ni götürmüşdü, 9x1-ni götürmüşdü. O zaman deyizə heç etmişdim ki, əgər nisbət verilibsə, onsuz da x yanına yazanda bu nisbətlər ixtisar alınacaq. Yəni x-lər gedəcək. Birinin sürəti olsa 6x, digər 13x. 6x ilə 13x-i bir-birinə böldükdə x-lər ixtisar olunur. Elə 13də 6 qalmış qalmış olur yəni. İndi bu velləri tapdıq. Vellər x ilə məhcullandı. Bizdə məsafə verilib. S bərabər 380 yaza bilmirəm. S bərabər 380 kilometr. Buna oyun 2 saat da verilib. T bərabər 2. Həll etsək, qarşı-qarşı hərəkət et deyirsə, sürətlər toplanırdı. Vurulurdu zamana, bərabər eləyirdik 380-ə edir 19x = 190, x də bərabərdir 10. Sürəti az olan maşın deyirsə, bir-bir tabaq sürətləri. Birincinin sürət 6 vur 10 edir 60, ikincidə 130. Sürəti az olan, yəni hansı olur? 1-ci maşın. Sürəti az olan 1-ci 60 olursa, bu 60 neçə kilometr yol gedib deyirsə, 60-ı vururuq 2-yə, 2 saat dediyi üçün. Sürəti az olan deyə, deyir deyə 60-ı sürətin götürdüm 60-ı, amma t ünsüz də dəyişmir istə sürəti çox olan da desə yenə 2-yə vuracaq. Eləyir. 60x bərabərdir. Bir dəqiqə 6x bərabərdir. Bizdən nə istənilir? Maşın neçə kilometr yol, sürəti az olan maşın saatda neçə kilometr yol getmişdir deyir. Yəni elə sürəti istənilir. Burada mən zamanı ə, gedilən yolu tapırdım. Nə qədər yol gedir desək də 120 olacaqdı. Amma saatda neçə kilometr yol gedib? Baxın, əsas buna fikir verin. Vahidin elə açılış formasıdır. Kilometr bölək saat, saatda nə qədərsə yol getməsi deməkdir. Məsələn bunu oxuyaq. Saatda 60 kilometr yol gedir. Bunun oxunuşu budur. Yəni sürəti deməkdir. Sürəti az olan maşın saatda neçə kilometr yol gedirsə, sürəti az olan maşının sürəti götürülür. Cavab eləyir 60 E variant. Və sonuncu suala baxırıq. Sürətləri fərqi saatda 6 kilometr olan iki velosipedçi bir məntəqədən eyni anda əks istiqamətə hərəkətə başladılar. Deməli, 2 velosipedçi deyir. 2 saatdan sonra onlar arasındakı məsafə 44 km olarsa, yavaş gedən velosipedçinin sürəti nə qədər olar? 1 yavaş gedən velosipedçi var, bir də sürətli gedən velosipedçi olmaqla iki hissə ayırıram. İkisinin də velosipedçilərinin sürətini götürə bilərsiz. V1, V2 yazın, fərq etmir. Sadəcə sonda bayaqkindakı kimi qarışıq salınmasın deyə elə birinə yavaş gedən y ilə işarələdim, birinə sürətli gedən şəkiləyirəm. Sürətləri fərqi 6 km nə deməkdir? Yəni biri x ola da digəri x+6 olacaq. Sürəti az olanın yavaş gedən daha az olur. Bu x-lər sürətləri işarə eləyirik. X ilə fərqi 6 olması üçün x-dən x+6-nı çıxanda 6 verəcək. Fərqin 6 olması üçün birinə x yazmalıyam, digərinə x+6. Hansına x, hansına x+6 yazmaq üçün bunu artıq Bu əmsallardan bilirəm ki, biri yavaş gedəndə, biri sürətli gedəndə isə yavaş gedən sürəti az olacaq, x olacaq. Sürətli gedən sürəti isə çox olacaq, x + 6 olacaq. 2 saat deyirsə və əks istiqamətdə dediyi üçün sürətlər toplanır, vurulur zamana 2 bərabər eləyirik 44-ə. 2x + 6 = 22, 2x = 16, x də bərabərdir 8-ə. Yavaş gedən velosipedçinin sürəti istənilsə, yəni belə x istənilir, cavab olur 8B variant. Sürətli gedən istəniləndə qiyməti qoyacağı yerinə tapacağıq ki, 16. videomuz bu qədər, növbəti videolarda görüşənədək.